2020-ci ildən etibarən Azərbaycanda bütün fərdi yaşayış evlərində yeni inşa edilmiş hündür mərtəbəli binalardan başqa smart kart tipli sayğaclar mexaniki sayğaclarla əvəzlənməyə başlandı. Bu əvəzetmə prosesi bərabərində müxtəlif suallar getirdi. Sayğaclar niyə dəyişdirilir? Mexaniki sayğac çox pul yazır, sayğacların fərqi nələrdir? Sosial şəbəkələrdə yazılan bu kimi sualların cavabını Sokar Azərqazdan şöbə rəisi Teymur Cəfərov cavablandırdı. İlk növbədə qeyd etmək istəyərdim ki, həm öncə ödənişli qaz sayğacı, hansı ki, belə deyək də, Elov arasında smart kart tipli sayğac adlanır. Bir də sonra ödənişli, yəni mexaniki tipli qaz sayğaclar. Bunların hər biri, hər ikisi də yəni ölçü bir vasitəsidir. Bunların daxili mexaniki quruluşunda, yəni ölçmə quruluşunda hər hansı bir fərq yoxdur. Yəni daxili demək olar ki, identikdir bunların fiziki. Sadəcə biri qeyd etdiyimiz kimi öncə ödənişlidir. Yəni aldıq təbii qazı öncədən hansısa bir həcmini alırsınız və sonradan onu istifadə edirsiniz. Mexaniki tipli adlandırdığımız qaz sayğacı isə hansısa bir zaman kəsiyində, bir ay müddətində istifadə etdiyiniz qazı sonrakı dövrdə ödəyirsiniz. Yəni bunların yəni ölçmə metodikasında, metodologiyasında hər hansı bir fərq yoxdur. Fərq yalnız ödəniş metodologiyasındadır. Mexaniki sayğacda əsas üstünlükləri nədən ibarətdir? Smart kart tipli adlandırdığımız sayğaclara nisbətən mexaniki qaz sayğaclarında hər hansı bir zaman kəsiyində istifadə elədiyin qaz həcmini bilə bilərsiniz. Ödənişə bilirsiniz ki, orada müəyyən müddət verilir ki, misal üçün qəbz təqdim olunan sonra bildiriş təqdim olunandan sonra vətəndaşa daha çox müddət verilir ki, həmin istifadə etdiyiniz təbii qazın həcmini ödəyə biləsiniz. Amma smart kart adlandırdığımız qaz sayğacında aydın məsələdir ki, daxil etdiyiniz limit hər hansı bir gün, hər hansı bir belə deyək də, vaxtında bitərsə, aydın məsələdir ki, klapan bağlanır və təbii qazdan yenidən istifadə eləmək üçün ya kreditdən istifadə eləmisiniz, bir kub. İndi o da kimə kifayət eləyəcək, kimdə kombi varsa ola bilər. Aydın məsələdir kifayət eləməsin və yenidən kartı yüklə bu məbləği belə deyək, istifadə eləməlisiniz. Mexaniki sayğaclar daha çox pul yazır. İddiası ilə öz narazılığını ifadə edən vətəndaş sayğaclar haqqında nələri bilməlidir? Ümumiyyətlə qeyd etmək istəyərdim ki, qanunvericilikdə həm qazdan istifadə qaydalarında, həm qaz təchizatı haqqında qanunda quraşdırılacaq sayğaclara aid xüsusi bir tələb yoxdur ki, mütləq qaydada, məsələn, smart kart tipli qaz sayğaclarına üstünlük verilməlidir, yaxud da ki, mexaniki qaz sayğaclarına üstünlük verilməlidir. Azərqaz İstehsalat Birliyi, yəni belə deyək, son zamanlar biz aydın məsələdir ki, mexaniki qaz sayğacına daha çox üstünlük veririk, həm qiymət baxımından, amma bu o demək deyil ki, smart kart tipli qaz sayğaclarına tam imtina olunub. Smart kart tipli qaz sayğaclarında əsasən mənzil daxili ki, sayğaclar yerləşir, ya dik borlar mənzil daxilindən keçir, ya eyvandan keçir, əsasən bu dediyimiz o mənzillərdə quraşdırılır. Yəni bunlar belə deyək də, paralel olaraq aparılır, amma əsas üstünlük əlbəttə ki, qiymət baxımından mexaniki qaz sayğaclarına verilir. Smart kart tipli qaz sayğacına nisbətdə daha ucuz başa gəlir. Azərqaz İstehsalat Birliyindən Teymur Cəfərov dövrü yoxlama müddəti bitmiş sayğacların yenilənmə prosesi barədə də izahat verib. Bilirsiniz ki, qazdan istifadə qaydalarında da bu qeyd olunub. Əhali abonentlərində hər 5 ildən bir məişət qaz sayğacları dövlət yoxlamasından keçirilməlidir. Yəni hər hansı bir sayğacın 5 il müddəti tamam oldusa, həmin o qaz sayğacları çıxarılır, göndərilir laboratoriyaya. Onun əvəzinə yeni bir sayğac qoyulur. İstismar müddəti yox, onun dövlət yoxlaması müddəti bitdiyi üçün. Yəni hər hansı bir sayğacı biz çıxarırıqsa, yəni o sayğaclar ki biz deyirik, əhali də qeyd edir ki biz smart kart tipli qaz sayğaclarını çıxarırıq. O smart kart tipli sayğaclardır ki onların artıq 5 il dövlət yoxlaması müddəti bitib. Biz onları çıxardıb yerinə aydın məsələ ki biz mütləq yeni bir ölçü vasitəsi sayğac qoymalıyıq. O qeyd etdiyimiz sayğaclar isə laboratoriyaya göndərilir, yararlıdırsa təkrar istifadə verilir, yararsızdırsa aydın məsələdir ki utilizasiya verilir. Vətəndaşları qorxudan prosesin onlara aydın olmayan tərəfinin mövcudluğu müsahibimiz məsələnin Azərqaz İstehsalat Birliyi tərəfini izah etməklə qalmayıb, bundan əlavə sayğacların dəyişdirilmə səbəbini də açıqlayıb. O 5 ildən sonra bu həm aşınma ola bilər, həm sayğacın xəta həddi arta bilər, eyni zamanda aydın məsələdir ki, müdaxilələr də ola bilər, yəni müxtəlif səbəblərə görə. Yəni 5 il tamam olandan sonra mütləq yoxlamadan keçirilməlidir. Yararlıdırsa təkrar istifadə verilir, yararsızdırsa, yararsız da qeyd etdiyimiz kimi xəta həddi, belə deyək də, təyin olunmuş həddən yüksəkdir, yaxud da ki, mexaniki hissəsində aşınma
araşdırmalar aparılıb, yaxud da ki, ola bilər ki, müdaxilə xalları olub. Aydın məsələdir ki, onun təkrar istifadəsi qeyri-mümkündür. 5 il tamam olandan sonra, yəni bizdə indi hal-hazır ki, qanunvericilik bunu tələb eləyir ki, 5 il tamam oldu, əhali abunəçilərində 5 ildən birdir, qeyri-yaşayış obyektlərində 3 ildən bir qaz sayğacları çıxarılıb dövlət yoxlamasına göndərilməlidir. Teymur Cəfərov qeyd edir ki, dünya təcrübəsindən yararlanaraq yeni və daha optimal variantların sınaqdan çıxarılması və tətbiq edilməsi Azərqaz İstehsalat Birliyinin bundan sonraki planlarının bir hissəsidir. Və xüsusilə bir məsələni də qeyd edeyim ki, inkişaf etmiş ölkələrdə, Avropanı götürək, digər ölkələrdə, inkişaf etmiş ölkələrdə hal-hazırda əsas üstünlük mexaniki qaz sayğaclarına verir. Biz pilot layihə olaraq artıq ötən ildən də başlayıb, dünyada da buna belə tendensiya gedir. Smartcard tipli adlandırılmış sayğaclar, bunlar ağıllı sayğac hesab olunmur. Yeni tipli, belə deyək də, ağıllı sistemin tətbiqinə başlanılıb, artıq pilot layihələr də Bakı şəhərində başlanılıb. Qeyd etdiyimiz mexaniki qaz sayğaclarının girişində xüsusi smart ötürücünün quraşdırılması. Bu həm məsafədən belə deyək də ödənişin aparılmasına imkan veriləcək. Həm belə deyək, mənzilə daxil olmadan yaxud da ki binaya daxil olmadan bina daxilində olan sayğacların göstəricilərinin məsafədən oxunmasına imkan verəcək. Ödənişi vaxtında həyata keçirməyən, uzun müddət ödənişi həyata keçirməyən vətəndaşların sayğacların girişinin məsafədən bağlanmasına imkan verəcəkdir. Bu pilot layihədə artıq biz işə başlamışıq. Gələcəkdə bu pilot layihənin daha da kütləviləşməsi nəzərə tutulur. Teymur Cəfərov onu da qeyd edir ki, vətəndaş bilməlidir ki, sayğacların dəyişdirilməsi onun qazdan istifadə etməsinin təhlükəsindən xidmət edir. Azərqaz İstehsalat Birliyi vətəndaşları bu istiqamətdə də məlumatlandırmağı öz məsuliyyəti saydığından müxtəlif mövzuların aydınlaşdırılması, sadə dildə əhaliyə çatdırılması tədbirlərini davam etdirməkdədir.